Real Təhlil İnformasiya Mərkəzinin çəkiliş komandası TRT istiqamətində cəbhə xəttinə yaxın ərazidədir. Məhz dünən bu istiqamətdə düşmən bizim yaşayış məntəqələrimizə Smerç sistemindən atış açmışdı və 3 reaktiv raket bu istiqamətə düşüb. Onlardan birini indi görürsünüz. Məhz bu raket kəndlərin birinin çox yaxın bir ərazisinə düşüb. Bəxtimiz onda gətirib ki, bu raket partlamayıb, amma hətta partlamasına belə baxmayaraq, bu partlamayan raket kəndə gedən su kəmərini də dağıdıb. Hal-hazırda bu istiqamətdə təmizləmə işləri gedir və Anamlan əməkdaşları məhz bu ərazidə bu raketin zərərsizləşdirilməsi üçün bir neçə dəqiqədən sonra işlərə başlayacaqlar. Nəzərə almaq lazımdır ki, hətta bu gecə belə düşmən sakit dayanmayıb. Bu istiqamətdə söhbət Tərtər istiqamətindən gedir. Tərtərin özü və yaxud da ki, müəyyən yaşayış məntəqələri atəşə tutulub gecə vaxtı və atəş vaxtı da düşmən yenə də reaktiv arteriyadan, eləcə də lüləli arteriyadan daha çox istifadə edib. Düzdür, bütün bunların hamısı atəşkəsin pozulması fonunda baş verir. Düşmən yenə də humanitar atəşkəsin özünə məhəl qoymur, yenə də bizim kəndləri, yaşayış məntəqələrimizi, Tərtərin özünü belə atəşə tutur və bu da onların bariz nümunəsindən biridir. Diametri, daha doğrusu kalibri 300 mm bərabər olan Smerç raketi hal-hazırda çox trayektoriyasına görə dəqiq deyə bilməzdim, amma mənə elə gəlir ki, Qarabağ istiqamətindən atılan raketdir və gördüyünüz kimi yerə sancılıb və bunun bu dəqiqə hətta buradan belə təmizlənib çıxarılması özü kifayət qədər riskli bir işdir. Əgər bu raket bu istiqamətdə olduğumuz ərazidə havada və yaxud yerə dəyərkən partlasaydı, burada böyük dağıntılar baş verə bilərdi, burada insan tələfatı ola bilərdi və məhz partlamaması bizim üçün burada çox böyük bir xoşbəxtlikdir. Amma atılan digər iki raketdən biri isə şəhər istiqamətində partlayıb və orada dağıntılara səbəb olub. Gecə vaxtı bəlli məsələdir ki, düşmənin atəşkəsi pozmasının müqabilində bizim ordumuz da onların atəş nöqtələrinə cavab verir və bir qayda olaraq bizim kəşfiyyat sistemlərimiz düşmənin atəş açan nöqtələrini tapır və dəqiq konkret bir zərbə ilə onları sıradan çıxardır. Söhbət dünən gecə ərzində düşmənin artıq tankı kalibrlərindən asılı olmayaraq cəmi götürsək 5 topu, Zenit raket kompleksi və avtomobil texnikası sıradan çıxardıb. Eləcə də düşmənin diviziyalarından birinin qərargah rəisini məhv eləyə bilirlər. Hər halda diviziyanın qərargah rəisinin öldürülməsi bu böyük uğurdur. Niyə görə iş arasındadır ki, bir qayda olaraq qərargah rəisi baş verən döyüşlərə, əməliyyatlara birbaşa rəhbərlik eləyən şəxsdir. Və məhz düşmənin diviziyasının qərargah rəisinin öldürülməsi uğurlu addımlardan sayılır. Bundan sonra da bu istiqamətə nələrin baş verəcəyini dəqiqləşdirmək üçün biz yenə bir balaca irəli gedirik və ərazidə nə baş veribsə o barədə mütləq məlumat verəcəyik.